Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, xoş gördük. Bugün biz verilişimizdə toxumçuluq barədə danışacağıq. Qonağımız isə biologiya elmləri üzrə fəlsəfə doktoru, əməkdar kənd təsərrüfatı işçisi Firudin Qurbanovdur. Xoş gördük, Firudin müəllim. Ümumiyyətlə, birinci sualı vermək istəyirəm. Respublikamızda toxumçuluğun vəziyyəti hazırda nə yerdədir? Qaldırdığınız bu məsələ çox vaxtında qaldırılmış məsələdir. Çünki hal-hazırda bildiyiniz kimi, Respublikanın hər yerində olduğu kimi, bizim bu zonamızda da payızlıq taxılların əkini başlanmışdır və qarşıda gələn oktyabr ayı Respublikamız üçün payızlıq taxılların əkinin ən optimal müddəti hesab edilir. Bugün bir halda ki, səhvin başlanmışdır. Bu qaldırdığınız məsələ, ya toxumçuluqla bağlı qarşıda olan problemlər, onun həll yolları çox aktualdır və o baxımdan mən bildirmək istərdim ki, biz həmişə məhsul yetişərkən yığım qabağı başlayırıq ki, məhsul bu il azdır, çoxdur, məhsul olacaq və yox. Amma əslində bu belə deyildir. Növbəti ilin məhsulun bünövrəsi məhz bugün qoyulur. Bugün bizim torpağa səpəcəyimiz toxumdan növbəti ilin məhsulu asılıdır. Əgər biz torpağa yüksək səpin keyfiyyətli, normal toxum səpəriksə, növbəti il məhsul gözləyə bilərik. Yox, əgər biz toxum əvəzinə əmtəlik məhsulu dən səpiriksə, təbii ki, burada növbəti ildə məhsuldan söhbət gedə bilməz. Demək, belə çıxır ki, toxumçuluq hələ bizdə tam yüksək səviyyədə təşkil olunmuyor. Təbii, elə də qəbul etmək olar. Çünki bizdə bildiyiniz kimi özəlləşdirmə çox uğurla başa çatmışdır. Artıq torpaqlar kəndli qurumlarında, fermer təsərrüfatlarında paylanmışdır. Və insanlarımız bizim çox zəhmətkeş olmaqla yanaşı ilk dövrlərdə torpaqlardan səmərəli istifadə etməyə çalışdılar. Bir neçə il ardıcıl əkindən sonra onlar gördülər ki, ilbil məhsuldarlıq aşağı düşür və onlarda əkinə olan maraq azalmışdır. Bunun başlıca səbəbi isə onlar özlərində olan nisbətən yüksək keyfiyyətli, belə deyərdik, məhsuldan toxum kimi istifadə edərək onu bir neçə il ardıcıl əkdikdən sonra artıq burada o toxum deyil, əmtəlik məhsula çevrilmişdir. Və bugün bizim problemimiz ondan ibarətdir ki, bizim fermerlərimizin böyük əksəriyyəti bu sahənin mütəxəssisləri deyildir. Azərbaycanda bu qədər ali məktəb olmasına baxmayaraq, yeganə bizim Azərbaycan Dövlət Aqrar Universitetində belə bir kafedra vardır, hansı ki biz orada toxumçuluğu tədris edirik. Və bugün fermerlərimizin çoxunun əgər ixtisası məhz bu sahədə deyilsə, onların toxumdan məlumatı yoxdursa, onlar nə edirlər? Ötən illərin məhsulundan və kimdənsə çox hallarda bazardan almaqla və ya kim isə kənardan Respublikaya əmtəlik baxımından gətirilmiş məhsulu toxum kimi istifadə edirlər, səpirlər. Və burada bir maraqlı cəhət də odur ki, onlar unudurlar ki, bu il onların səpdikləri toxumdur, yoxsa dəndir. Normal toxum necə olur və fermerlər bu toxumu, normal toxumu, elit toxumu hardan əldə edə bilərlər? Birincisi, hər hansı bir toxumun sənədi olmalıdır. Biz ona pasport edirik. Pasport olmalıdır. Sertifikatı olmalıdır. Bu toxum hardan alınıb, neçənci ildən alınıb, onun valideynləri, onun alınma üsulları, bunlar çox dəqiq göstərilməlidir. Toxum hansı elitdir, super elitdir, yoxsa hansı reproduksiyadır? Bunlar olduqdan sonra yenə də biz tövsiyə etmirik ki, aparıb onu birbaşa səpsinlər. Çünki bir çox hallarda ola bilər bu sənədlə həmin toxum partiyası özünü doğrultmasın. Yəni, o sənəddə göstərilənlərlə həmin toxumu səpin keyfiyyət göstəricilər üst-üstə düşməsin. Ona görə biz tövsiyə edərdik ki, fermerlər belə bir məsuliyyətli dövrdə, hansı ki artıq səpinə başlayırlar və belə səpinə başlandıqları bir dövrdə tələskənlik edib onu necə gəldi səpməsinlər. Hər hansı bir toxumu hardan götürməsindən asılı olmayaraq, mütləq onu analiz etmək, yoxlamaq lazımdır. Yəni, çıxışı yoxlamaq. Bəli, birinci növbədə onun təmizliyini, cücərmə qabiliyyətini, yaşama qabiliyyətini, boyatma gücünü, min ədəd dənin kütləsini və hətta zərərvericilərlə, xəstəliklərlə yoluxma dərəcəsini. Bir çox hallarda bizim fermerlərimiz belə aldanırlar. Onlar görürlər ki, çox sağlam, iri, normal bir dəndir, gözəl bir dəndir və bunu səpməyə meyillənirlər. Ancaq sadəcə o cücərməsini yoxlamırlar. Aparıb səpdikdən sonra isə üzə çıxır ki, sən demə həmin toxum hansısa bir zərərverici vasitəsi elə zədələnib, onun düşəyimi elə məhv olub ki, onun heç 50-60% cücərsi alınmır. Belə olduqda görün, biz nə qədər məhsul etkisini bir dənə cücərməyə görə, yəni toxumdan cücərmə qabiliyyətinə görə itiririk. Bir o qədər onun təmizliyində itiririk. Bir o qədər o min dənə kütləsinə itiririk. Firdin müəllim, bəyə qeyd elədiniz ki, toxumlar elit, super elit, reproduksiyalı toxumlar. Ümumiyyətlə, hazırda Respublikamızda bölgəmizi götürək də, hansı toxumlar əkilir? Ümumiyyətlə, normal şəkildə və yaxud da indi digər bir sual olunan bir artı ki, bu fermerlər toxumu hardan əldə edə bilərlər indi?
Təbii, bu baxımdan Respublikamızda toxumçu olan, məşğul olan qurumlar vardır. İstə dövlət qurumları var, özəl qurumlar var. Və o cümlədən Elmi Akademiyasının əkinçilik institutunda bu sahədə böyük işlər aparılır. Elit Toxum Birliyi vardır ki, hansı ki onlar da məhz toxumçuluqla məşğullar. Ancaq Respublikanı təmin edəcək qədər toxumla təmin etmək hələ onların imkanı daxilində deyildir. Yəni, baxmayaraq, onlar çox səy göstərirlər, böyük işlər görürlər. Ancaq Respublikamızın hələ böyük bir hissəsində toxum təmin edilmir. Bu ilin məhsuldarlığına nəzər salsaq, ümumiyyətlə, toxumçuluq sahəsində mi, məsələn, bir irəliləş varmı? Yəni, tutaq ki, əkdikləri toxuma uyğun olaraq məhsul əldə edə bilirlər? Təbii, bizim bugünkü fermerlərimiz artıq, mən deyərdim ki, 5 il, 10 il əvvəlki fermerlər deyil. Bugün fermerlərimiz həm ilmi cəhətdən inkişaf edirlər, həm onlar artıq dünya səviyyəsində bir çox qabaqçıl təcrübələri görürlər, eşidirlər, maraqlanırlar. Və buna görə bizə də çox sayılı müraciətlər olur ki, fermerlərimiz xaricdə olduğu kimi əkin sahələrinin yüksək məhsul əldə etməli yollarını arayırlar. Və bu yolların biri məsələ günü bugün başlayır. Bugün götürək bizim bu zonamızı, bax, əyləşdiyimiz buranı. Bu rayonumuzun bir hissəsi düzəndir, bir hissəsi dağa təyidir, bir hissəsi də dağlıqdır. İndi fikir verin, dağlıqda əkəcəyimiz sortu biz dağa təyində əkə bilmərik, dağa təyini düzəndə əkə bilmərik. Dəmiyə üçün sortu suvarmada, suvarma üçün şəraiti üçün olan sortu dəmiyə şəraitində əkə bilmərik. İndi fikir verin, bir də neçə forma, neçə cür sort lazımdır. İkinci bir tərəfdən, hər torpaq iqlim şəraitinin o yerli şəraitə uyğun sortları olmalıdır. Bəzən səhvindən asılı olaraq. Bəli, bəli. Bəzən bizim fermerlərimiz kənardan gətirilmiş məhsulu, hansı ki, ona toxum da demək düzgün deyil, məhsuldur gətirilib. Onun təmizliyinə, sağlamlığına, iriliyinə və bir də fikirləşirlər ki, elə özlərində olan, yəni toxum hesab etdiklərindən bu yüksək keyfiyyətli görükür. Onu əkməyə səy göstərirlər. Yekündə yenə məhsul əldə edə bilmirlər. Çünki o toxum, həmin onların səpmək istədiyi xaricdən gətirilmiş toxum, məhz bu torpaq iqlim şəraiti üçün yetişdirilməmişdir. Ona görə mən çox istərdim ki, bizim öz yerli sortlarımızdan bu torpaq iqlim şəraitində sınaqdan keçmiş, yəni istər dəmiyyə şəraitimiz üçün dağlıq, dağətəyi zon almış olan sortlardan istifadə etsinlər. Təsəvvə sahibləri söhbətə qulaq asanda istər-istəməz onlarda belə bir sual yaranar ki, yaxşı, bəs mən özüm toxum əldə edə bilərəm, hazırlaya bilərəmmi, necə edə bilərəm? Siz bayaq eli, super eli toxumlar dedinizsə, bunlar necə toxumlar? Bəli, bəli. Bizim hörmətli rektorumuz Mirdamət müəllim bir il əvvəl Qazax rayonunda zona müşavirəsi keçirildi və ora məhz elə toxumçuluğu da önə çəkərək bizi dəvət etdilər. Bir yerdə rektor bizim universitetlə Qazax rayonu icra hakimiyyətinin birgə bir müşavirəsi keçirildi. Sizin dediniz, bu məsələ orada qaldırıldı. Yəni, bugün bizim rayonlarımızda elə kəndlərimiz var ki, orada kənardan toxum almağa fermerlərimizin onların vəziyyəti, maddi vəziyyəti hələ qənaətləndirici deyil, aşağıdır. Və biz onlara tövsiyə etdik ki, onlar yəni götürdük bir kəndi ya rayon şəklində, əkin sahələrini aprobasiya etdik. Məsələn, Qazax rayonunda bir neçə gün biz mütəxəssislər gedərək onların əksər sahələrini aprobasiya etdik və onlara tövsiyə etdik ki, məsələn, bir kənddə 20 fermer taxıl əkmişdir. Onlardan cəmisi 2 fermerin əkin sahəsinin məhsulunu toxum kimi istifadə etmək olardı. Ona görə digər fermerlər, o təbii ki, optimal müddətdə səpini aparmışdır, düzgün aqrotexnika tətbiq etmişdir. Bunlar hamısı əsas şərtdir. Məsələn, bugün biz deyirik ki, bir ay ərzində, axı bugün dağlıq ərazidə əgər bugün səpiriksə, ara hissələrimizə biz bir 15-20 gün sonra səpinə başlamalıyıq. Ona görə birinci optimal müddətdə səpinə aparılmasıdır, düzgün aqrotexnikanı tətbiq edir. Yəni, bugün sələflərə fikir verilməlidir ki, onun əvvəl həmin sahədə nə əkilib. Belə sahələrdən toplanan məhsul aprobasiya nəticəsində müəyyən etməklə digər fermerlərə tövsiyə etmək mümkündür ki, onlar kənardan toxum gətirmək imkanları yoxdursa da, öz məhsullarını məhz bu yolla, yəni öz sahələrində olan məhsulu aprobasiya etməklə toxum yararlılığını müəyyənləşdirmək və onu da səpmək mümkündür. Bu baxımdan da biz yenə təsərrüfatlara, fermerlərə yardımcı ola bilərik. Onların məhsulunu bugün əgər səpin qabağı, toxum səpin keyfiyyət göstəricilərini analiz etməkdə yardımcı yoxsa da,
məhsulun yığımından qabaq sahələrinə gələrək birbaşa sahədə aprobasiya apararıq. Həmin sahənin məhsulunu toxum kimi istifadə etmək mümkün olar olmazlığını onlara deyə bilərik. Hazırda Firdun müəllim, taxılın toxumçuluğundan çox danışdıq. Ümumiyyətlə paxlalı bitkilər, digər bitkilərin toxumçuluğu nə yerdədir? Toxumçuluq ümumiyyətlə bütün bitkilər üzrə, istər taxıl bitkiləri, tərəvəz bitkiləri, bostan bitkiləri, paxlalı hamısı eyni vəziyyətdir. Çünki mütəxəssisimizin qıtlığı, rayonlarda bu sayda mütəxəssislərin olmaması, bu sahəyə nəzarətin zəif olması sonda onu gətirib çıxarır ki, bizim əkinçiliklə məşğul olan şəxslərimiz, yəni fermerlərimiz toxum əldə edə bilmədiklərindən, toxumun nə olduğunu bilmədiyindən, elə sadəcə olaraq gedirlər, bazarda adi məhsul satan da soruşsan ki, mənə toxum lazımdır, deyir, hə, məndə toxum var, özə super elit toxum var. Axı, super elit toxum satışlı ola bilməz. Super elit toxum birbaşa müəllif tərəfindən alınan toxumdur. Super elit toxumu çoxaldaraq biz elit toxum alırıq. Ancaq çox hallarda toxum işinə məşğul olan şəxslər elit sözü yox, elə super elit sözü işlətməklə gözən fermerlərimizi aldadırlar. Fərdi bayaq xaricdən toxum gətirmə məsələsində toxundunuz. Ümumiyyətlə, elə o proses yerli toxumçuluğu, yəni sortlarımıza necə mənfi təsir edə bilər deyə yerli sortların sıradan çıxmasına gətirib çıxara bilər? Təbii, bugün ən böyük bəla dünya miqyasında problem olan məsələ, biz geni dəyişilmiş bitkilər deyirik, yəni geni dəyişilmiş bitki sortları və onların toxumlarıdır. Bizim elə toxumçuluq haqqında qanunun da belə bir maddəsi vardır ki, belə geni dəyişilmiş bitki sortlarının toxumlarını respublikaya gətirmək olmaz, onu istifadə etmək olmaz. İnkişaf etmiş ölkələrin əksərində bu qanun çox ciddi əməl edilir. Yəni belə bitki sortlarının toxumlarını istifadəsi qadağandır. Əfsuslar olsun ki, bizdə bugün çox asanlıqla belə sortları gətirirlər. Belə sortların toxumlarını fermerlərimizə təklif edirlər və fermerlərimiz də bilməyərəkdən onu səpirlər. Ola bilir, çox, birinci ili yüksək məhsul verir, amma çox mənfiliklərə gətirir. Çünki həmin yeni dəyişilmiş bitki sortlarının toxumları, yəni belə bir sortlar bizim yerli sortlarımızın çıxdaş edilməsinə gətirib çıxarır. Elə sortlar əkilmiş sahələ yaxınlıqda olan, həmin bitki qrupundan olan digər bitkilərimiz, yerli sortlarımız, yabanı və mədəni bitki genofondumuz elə məhv olur, sıxışdırılır və bu çox böyük bir bəladır. Ona görə genofondumuzun qorunması xətrinə biz təbii ki, bunun qarşısını almalıyıq, buna çox diqqətli olmalıyıq. Bu məsələ, qaldığınız bu məsələ doğrudan da çox ciddi məsələdir. Firdun müəllim, sonda fermerlərə, təsərrüfat sahiblərinə, əkinlə məşğul olanlara nə məsləhət görərdiniz bir mütəxəssis kimi? Çox sağ olun. Birinci, vaxt o qədər sürətlə keçir ki, mənim bir neçə deyəcək məsələm vardı. Mən çox istərdim ki, bizim bugün dövlət ki, bu qədər diqqət qayğı göstərir, yerlərdə də bu məsələyə çox ciddi yanaşsınlar. Qoy insanlarımız, iş adamlarımız, bu sahə ilə məşğul olan şəxslərimiz, heç olmasa xalqı, milləti, fermerlərimizi, aqrar sahəmizi fikirləşsinlər. Çünki bugün toxumçuluqla məşğul olan, toxum satan, toxum gətirən şəxslərin böyük əksəriyyəti bu sahənin mütəxəssisi olmadığından onlar nəyə gəldi təklif edirlər. Bugün bizim rayonlarımızda, şəhərlərimizdə kim istəyirsə də toxum mağazası açmağa bacarı açır və orada da necə gəldi satır, nəyə gəldi satır, belə olmaz. Mütləq lisenziyası olmalıdır, mütləq sertifikat olmalıdır, onlar toxumçuluq üzrə mütəxəssis olmalıdır. Çünki bizim fermerlərimizdə böyük kömək, yardım ondan ibarət olar ki, biz onları aldatmayaq, biz onlara düzgün toxum, yəni əsl toxum sataq, əsl toxum təklif edək. Bugün biz maraqlı bir misala sizə çəkim, bir il bundan əvvəl bizim universitetdə alimlərimiz tərəfindən yaradılan ADAO 80 qarğıdalı sortu seleksiya nailiyyətləri sınağı mühafizəti idarəsi tərəfindən sertifikat aldı, rayonlaşdı və biz bir neçə təsərrüfatda şahid oldu ki, onlar kənardan gətirmiş, başqa ölkələrdən gətirib baha qiymətə almış toxumları səpdilər və bizim sortumuzu səpdilər. Bizim sortumuz 110-120 sentinə hektarda məhsul verdiyi halda, onlar kənardan gətirilmiş toxumları əkdiklər sahənin hektarından 50-60 sentinə keçmədi məhsullar. Çox sağ olun, Firdun müəllim. Təşəkkür edirik maraqlı söhbətinizə görə. Sağ olun, çox sağ olun. Hörmətli izləyici tamaşaçıları, bununla da verilişimiz sona çatdı. Növbəti buraxılışlarda görüşənə dək. Sağ olun, salamat qalın.